AFFA-nın 15-ci konferansı başa çatdıqdan sonra qurumun icraiyyə komitəsinin iclası işə başlayıb. Milli Assosiasiyanın prezidenti Rövnəq Abdullayevin sədrliyi etdiyi iclasa icraiyyə komitəsinin bütün üzvləri qatılıb. Eyni zamanda FIFA və UEFA nümayəndələri də toplantıda iştirak ediblər. İclasın əvvəlində Rövnəq Abdullayev 70 yaşı tamamlanan veteran futbolçu və Ümumittifaq dərəcəli keçmiş hakim Rüstəm Rəhimovu yubiley münasibəti ilə təbrik edib. Toplantı daha sonra qapalı formatda davam etdirilib. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.